Baxın da indi bizim o yumuşak güc bu sahaya yansımasının nəticəsidir. Əslində ermənilər hər zaman həyati önəm kəsb edən qərarlar verildiyi zaman birinci şərtləri dəyişdirməklə vəzifədən göndərməklə vaxt uzatmağa hesablanmış bu taktikaları, təcrübələri var. Nə baş verəcək? Arayik əslində o məlumatlı şəxsiydi. Qarabağ üzərindən indi keçmişindən bu günə qədər ən azından Sarkıyan və Qukasyan qədər Arayik Arutyunyan da Qarabağın ərazisini və əhalisini bilən bir şəxs idi. Bundan sonra onların bu vəziyyəti toparlaması çox çətin olacaq. Kim ora gəlirsə indi dırnaqarası orada onun yerinə təyin edəcəklərsə və yaxud o vəzifəni üstlənəcəksə. Aslında Arayikin vəzifədən getməsinin əsas səbəbi İndiyə qədərki mərhələdə, xüsusən indi müharibədən sonra, 44 günlük müharibədən sonra bu günə qədər gəldikləri yol xəritəsinin nəticəsi olmaması səbəbiydi. Bilirsiniz, axırıncı bir həftədə bəlkə 3 dəfə iclas keçirmişdilər, tərəflər onun istefasını istəyirdilər və o da düşünürdü ki, bəlkə bu vəziyyətdən, bu və ya digər formada vəziyyətdən çıxa biləcək. İndi nə Bey, baş indi onun verəcək? gedişi neleri değişecek? Baxın, əslində bu özü batan gəmidən xilas olma cəhdləridir. Biz bunu belə qiymətləndirməliyik. Bilirlər ki, artıq Qarabağda separatçı rejimə kim gəlirsə gəlsin, buradakı onların narrativləri, istəkləri üzərində heç bir şey dəyişdirə bilməyəcək. Gözləntiləri nə idi? Baxın, Fransadan idi. Necə ki, Ermənistanla Ermənistan gəlsi sırları Latın nəzarət buraxılış məntəqəsinə dedi, mən bura qədər bacarıram, Fransada gəlsi geriyə qaytardı dedi, biz bu qədərini Azərbaycanla bak. Bütün bu xəyalları beynəlxalq güclərin üzərindən nəticə vermədiyi üçün indi daxildəki gərginlik bir yana, digər bir məsələ nə baş verəcək? İndi sahədə baş verənləri biz idarə edə biləcəyik. Sən dedi, bizim o dediyimiz yumuşaq gücün təsirinin nəticəsidir bu. Amma digər bir məsələ, onlar bu mübarizəni beynəlxalq müstəviyə daşıyacaqlar. Əslində bilirsiniz, sahədə nə qədər Fransada uğursuz olsa da bunu Azərbaycanı görməzdən gəlməyəcəklər. Yəni asimetrik mübarizə və müharibəni bizim beynəlxalq qurumlardakı nümayəndələrimizin üzərindən, səfirliklərimizin, BMT-nin, Avropa İttifaqının siyasi institutları üzərindən bir təzyiqlər formalaşmağa çalışdıracaqlar. Bizim ehtiyat edəcəyimiz, əslində ehtiyatlı olacağımız məqam orada yaranan mübarizənin nəticələri olacaq. Sahədə Azərbaycana ola biləcək mesajlar biraz erşən gələcək. Kim gəlirsə gəlsin, indiki vəziyyətdə Qarabağda artıq əvvəlki istəkləri üzərinə Azərbaycanla münasibətlərin kəskinləşməsi yönündə çox da maraqlı olmayacaqlar. Çünki bunun birinci tərəfdarı Arayik idi. Arayik istefa göndərdisə, bundan sonraki istəkləri artıq yumuşaq təkliflərə keçəcək. Azərbaycanla görüşlər üzərinə. İndi inteqrasiyanı biraz üstlənmək istəmirlər, amma mesajlar ondan ibarətdir ki, Azərbaycan tərəfindən veriləcək bu humanitar yüklərin qəbul olunmasına da qərarlar verilə bilər. Çünki o gələn şəxslər gördülər ki, bu Azərbaycanla nə qədər radikal münasibətdə və yaxud mesajlarda olurlarsa faydalı olmur onlar üçün. İndi keçəcəklər başqa bir bu yanaşmalara. Bunun üzərindən düşünürəm ki, bu zamanda baş verənlər də Azərbaycanın siyasi hərbi iradəsinin əslində yumuşaq gücünün təsirini biz mərhələ-mərhələ o salami taktikası deyirik də, nəticələrini sahədə gördüyümüz üçün bunun arxasınca gələcək mesajlar Azərbaycanla görüşlər, Azərbaycan tərəfindən gələn yardımın qəbul olunması üzərində ola bilər. Amma digər bir məsələ, əsas məsələ biz beynəlxalq qurumlarda çox ehtiyatlı olmalıyıq. Əsas müharibəni və mübarizəni artıq beynəlxalq qurumlarda Fransanın öncülüyündə Azərbaycana olacağını gözləyərək beynəlxalq diplomatiya ordumuzu daha da hazırlıqlı vəziyyətə gətirməliyik.